Bilirsiniz, Rusya Müdafiə Nazirliyinin cavabı əslində cavab verməməkdir. Necə yəni raket atılmasını müəyyən etməmişik? Bu ciddiyə almamaq deməkdir. Raketin qalıqları ortalıqda, üzərində yazısı var. Hardan oldu ki, sənin strateji silahın mənim ərazimdə gəlib atılıb və sən deyirsən ki, biz onu müəyyənləşdirməmişik? Bu qeyri-ciddiyə almaqdır Azərbaycan tərəfinin açıqlamalarını. Bəs niyə görə biz bu vəziyyətə düşdük ki, Azərbaycanın hətta dövlət başçısı səviyyəsində verilmiş açıqlamasını da Rusiya ciddiyə almadı. Yenə də öz yıxılan ağlamaz prinsipidir. Məhz Azərbaycan iqtidarının siyasəti gətirib buna çıxardı. Birincisi, İskəndər raketləri ilə bağlı açıqlamalar vaxtında edilməli idi. Vaxtında Ermənistanın hökumət başçısı, müxalifəti, baş qərargahı deyəndə ki, biz bu İskəndər raketlərini atmışıq Azərbaycana, Azərbaycan bu fürsəti fövtə verdi. Nə qədər dedik ki, Azərbaycan dövlətçiliyi üçün yaxşı şansdır. Bu məsələni ictimailəşdirin, dünyanın diqqətindədir. Yola verdilər. Paşinyanı yalançı çıxartdılar. Moskvanın xoşuna gəlməkdən ötürü dandılar ki, bizə heç bir raket atılmayıb. İlham Əliyev şəxsən özü elədi bunu. Və dalığa ötüşdü. Gündəm dəyişdi. Gündəm oldu Rusiya ilə Ukrayna arasındakı vəziyyət. Və amma ictimai rəy hökuməti sıxmağa başladı. O zaman ardınca da başqa tələblər Qarabağda bu separatizmi dəstəkləmək Rusiya tərəfindən deməli ikili bir təzyiq hiss elədi İlham Əliyev üzərində. Bir tərəfdən Rusiyanın Qarabağdakı mandatından kənara çıxıb açıq-aşkar bizim əleyhimizə addımlar atması gələcəkdə bizi daha da çıxılmaz vəziyyətə sala bilər. O da bunu hiss elədi. O bir tərəfdən də ictimai rəy Azərbaycan hakimiyyətinin susmağını zəiflik kimi, qorxaqlıq kimi qəbullədi. Ona görə ictimai rəy bir mənalı şəkildə İskəndər raketlərinin atılmasına dövlət səviyyəsində münasibət bildirilməsini istədi və o zaman İlham Əliyev açıqlamalar verməyə başladı. Çox dişsiz açıqlamalar. Hətta bu axırıncı dəfə Rusiya Müdafiə Nazirliyinin açıqlamaları ilə verdiyi cavabla razı olmadığını deyəndə belə hamı fikir verməyib. Fikir verənlər də yəqin müəyyən səbəblərdən altını cızmaq istəməyiblər. Orada belə çıxışının əhəmiyyətli bir hissəsini ona sərf eləyib ki, bəs sən deməzsən ermənilər Rusiyada böyük bir silah qaçaqmalçılığı qurublar, ona bilsin ki, onlar qaçaqmalçılıq yolu ilə İskəndər raketlərini xüsusi təyyarələrlə gətiriblər Ermənistana. Sanki burdan Rusiyaya bir özü imkan yaradır ki, Rusiyadan biri çıxıb desin ki, bəli, qaçaqmalçılıq olub, biz verməmişik, amma ermənilər öz pulları ilə gediblər, cinayətkar əlaqəyə giriblər, alıblar, öz pulları ilə aparıblar, biz onu araşdıracağıq. Bax, belə bir ötürmə eləyir. Bilirsiniz bu nəyə oxşuyur? Bir tərəfdən ictimai rəyin baskısı ilə İlham Əliyev mövzuda susa bilmir. Nəsə deməlidir. Deyir, daxili auditoriyada, buradakı bu növbə gözləyən, o yaltaqlanmağa fürsət axtaran ictimai xadimindən dırnaqarası müxalifətçisinə qədər onlara tezis verir ki, gördünüz, Rusiyadan izahat istədi. O biri tərəfdən də Rusiyaya ötürmək eləyir ki, mən burada bir cığır saxlamışam ki, o cığırdan istifadə eləyib siz deyə bilərsiniz ki, dövlət verməyib qaçaqmalçılıqla İskəndər raketləri gedib Ermənistanda. Birdən elə desəydilər, biz də qəbul eləyəcək ki, doğrudan da hansısa bir yaramaz erməni çıxıb gedib İskəndər raketini. Hansı raketi? Rusiyanın strateji silahını, 500 kilometr hədəfi vuran silahını, kütləvi qırğın silahını, beynəlxalq konvensiya ilə yayılması qadağan olunan silahını, ən müasir silahını hansısa bir erməni pulla alıb, aparıb, oradan atıb bizim başımıza. Nə qədər qeyri-ciddi bir versiyadır bu. Rusiyadan heç Rusiya dövləti icazə verməsə, hazırda bir Kalaşnikov avtomat da gətirmək olmaz, xüsusilə təyyarə ilə. Necə ola bilər bunu? Hər kəs, bax, bizi dinləyən, bizi eşidən həmvətənlərimiz özünə sual versin. Belə bir müasir silahı kimsə cibinin pulu ilə getdi, aldı, xüsusi bir təyyarə tutdu və Rusiya dövləti ara baxır. Ola bilərmi bu? Və biz niyə görə özümüz istiqamət veririk ki, Rusiya desin ki, hə, qaçaqmalçılıq olub? Bilirsiniz, əslində Rusiya belə deyə bilərdi. Amma Rusiya ən pisini elədi. Rusiya dedi ki, ümumiyyətlə, mən sizi saymıram. Bax, bu axırıncı verilən cavab bu idi. Yoxsa əslində Rusiya bəli deyə bilərdi. İlham Əliyevin açıqlamasından istifadə edib,
bir açıklama verirdiler ki, bəli, qaçaqmalçılıq olub, indi bizim FSB araşdırır, başqa hüquq mühafizə orqanları araşdırır, o yaramaz qaçaqmalçı ermənini axtarıb tapacağıq, deyə bilərdi. Amma demədilər. Nümayişkarına şəkildə ignor elədilər. Dedilər ki, biz ümumiyyətlə heç izahat vermirik. Yəni, baxın, bax, bu dişsiz siyasətin nəticəsidir. Bəs Azərbaycan niyə görə bu vəziyyətə gəlib düşüb? Unutmayaq. Rusiya ilə haqqını tələb eləmək, ondan hansı hərəkətin izahatını istəmək dilində iki halda danışmaq olar. Ya gərək özün yetərincə güclü olasan, məsələn, Türkiyə kimi, Böyük Britaniya kimi, yəni müttəfiqlərdən əlavə özün də bir ciddi müqavimət potensialın ola, müstəqil siyasət aparasan, izahat da istəyəsən, irad da bildirəsən, tabi də olmayasan, öz gücünə əmin şəkildə, yaxud da ciddi müttəfiqlərin olmalıdır. Baxın, bu günlərdə Çexiya, balaca, Azərbaycan boyda bir ölkədir. Görün, necə bərabər hüquqlu Rusiya ilə mübarizə aparır. Başqa Avropa ölkələri, balaca ölkələr, bizim kimi müqayisə oluna bilən, bizdən daha balaca əslində. Baxın siz Estoniyanın müstəqil siyasətinə, Litvanın, Latviyanın müstəqil siyasətinə, Finlandiyanın müstəqil siyasətinə. Görün onlar necə müstəqil şəkildə bərabər tərəf kimi 3-5 milyonluq, milyon yarımlıq ölkələr. Balaca Moldova, indi Moldaviya da qoşulub artıq bu kluba. Çünki arxasında böyük müttəfiqlər var. Amma biz müttəfiq qoymamışıq qalmağa. Bu günləri İlham Əliyevin siyasəti Azərbaycanı dünyada nə ilə gətirir gündəmə? Bax, son günlərdə Le Monde-da Azərbaycan hökuməti diqqətə gəldi özünün rəqiblərinə qarşı apardığı mənəvi terrorla. Milli Şura sədri Cəmil Həsənliyə qarşı, digərlərinə qarşı aparılan o mənəvi terror Fransanın aparıcı nəşrində əsas mövzulardan oldu. Böyük Britaniyanın Guardian qəzeti nədən yazdı? Nə ilə gəldi Azərbaycan gündəmə? İlham Əliyevin troll fabrikası ilə. Troll fabrikası ilə dünyaya kim gəlir? Rusiya bir qayda olaraq. Bir də kim gəldi? Azərbaycan hakimiyyəti. Washington Post daha əvvəl nə ilə gəlmişdi Azərbaycan gündəmə? Azərbaycan müxalifətinə, xalq cəbhəsinə olan təzyiqlərlə. Reuters bütün dünyaya Azərbaycanla bağlı hansı şəkilləri yayırdı? Azərbaycanda müxalifət liderini necə qatı terrorçu kimi 8 adam zorakılıqla həbs eləyib, ayağını da yerdən üzüb aparırlar. Reuters bunu bütün dünyaya yaydı. Baxın, dünya Azərbaycan hakimiyyətini necə tanıyır? Bununla tanıyır Azərbaycan hakimiyyətini. Bu günlərdə növbəti dəfə Almaniyanın baş naziri Merkel Azərbaycanın xeyrinə demək olar ki, Türkiyədən başqa heç kimin eləmədiyi dərəcədə bir mənalı bir bəyanat verdi. Axı bizim əsas dərdimizdir. Şəxsən mən özüm dönə-dönə qərb liderləri ilə, diplomatları ilə danışıqlarda demişəm ki, Azərbaycanın Qarabağ məsələsinə də Ukraynanın, Moldaviyanın, Gürcistanın ərazi bütövlüyünə yanaşdığınız kimi yanaşın. Fərq qoymayın. Amma fərq qoyulur. Merkel çıxdı, nə dedi? Həm Kırım, Ukraynanın ərazi bütövlüyü məsələsi kontekstində, həm Qarabağı bərabərləşdirdi. Dedi, ərazi bütövlüyünə qarşı çıxmaq olmaz. Nə qədər bizim üçün böyük bir dəstəkdir. Avropa Birliyinin aparıcı dövləti Ukraynanın ərazi bütövlüyünə verdiyi qədər Azərbaycanın ərazi bütövlüyünə dəstək verir. Amma Azərbaycanın televiziyalarına baxın, qəzetlərinə baxın. Almaniya hökumətini yıxıb sürüyürlər. Yenidən Almaniyanı dağıdırlar. ASTV Almaniyanı dağıtmaq işini davam elətdirir. Niyə görə? Çünki Azərbaycan hökumətindən rüşvət almış Alman deputatlar prokurorluq qarşısına cavab verir. Onlar Azərbaycandakı korrupsioner sistemə qarşı yazılar yazıblar. Azərbaycandakı ailə klan hakimiyyətini tənqid eləməyə cəsarət ediblər. Görürsünüzmü? Necə şəxsi qrup ailə maraqları, dövlət maraqlarını üstələyir. Bu cür şans var ki, Almaniya-Azərbaycan əlaqələri Qarabağ üzərindən xüsusilə dərinləşsin. Təkrar-təkrar demişik biz bu barədə. Almaniya Bundestagının 2015-ci ildə Qarabağla bağlı verdiyi qərarı hələ heç bir ölkənin Türkiyə xaric parlamenti verməyib. Bir mənalı şəkildə Dağlıq Qarabağın işğal olduğunu yazıblar parlamentin qətnaməsində. Bir mənalı şəkildə nəinki Qarabağa, Ermənistana 200-250 min nəfər Azərbaycanlının qayıtmaq hüququnu yazıblar. 2015-də hələ heç bir savaşsız filansız. Amma yalnız və yalnız demokratiya istədiklərinə görə Azərbaycan əlinin dalı ilə yerləyir
və onlardan imtina edir əməkdaşlıqdan. Beləliklə, Azərbaycan təklənir. Məhz aparılan bax bu siyasət ki, Azərbaycan müttəfiqsiz qalıb, Azərbaycan təklənib, ona görə də Rusiya Azərbaycanın İskəndərlərlə də bağlı açıqlamasını ciddiyə almır, digər tələblərini də ciddiyə almır və artıq Azərbaycan hökuməti də yeni situasiya qarşısında qalıb. Mən bu müsahibəni gündüz saatlarında verirəm və müsahibəni verməmişdən əvvəl belə bir xəbərlə tanış oldum ki, Sokar Antipinsk zavoddakı səhimlərini satıb. Hatırlayırsınız, hörmətli izləyicilər, biz bu barədə çox danışmışdıq. Həmin o Sibirdə müflis olmuş o zavodun ki, səhimlərini bizə aldırmışdılar. İndi həmin o səhimlərdən Sokar imtina edib. Mən təqdir eləyirəm, yeri gəlmişcən. Və hamımız bilirik ki, Sokarın böyük bir müflis zavodun Rusiyada səhimlərini almağı da siyasi qərar idi. İndi o səhimlərdən imtina etməsi də siyasi qərardır. Fakt ki, Rusiya iqtisadiyyatına pul qoymuşdular, indi ondan imtina ediblər. Deməli, Azərbaycan hakimiyyəti də başa düşüb ki, Azərbaycan hakimiyyəti ilə və bütövüşdə Azərbaycanla hörmətsiz davranırlar. Və bunun yolu bütün deyilənlərə bəli baş üstə demək deyil. Bəli, Azərbaycan özündə güc sapıb, müqavimət göstərməlidir. Azərbaycan hakimiyyəti xalqının ki mövqeyini bilir, Azərbaycan xalqı müstəqillikdən qətiyyən vaz keçən deyil və bizim aramızda nələr olur olsun, Azərbaycan xalqı nə qədər narazı olur olsun bu hökumətdən söhbət müstəqillikdən gedəndə yenə də hamımız dövlətimizin yanında olacaq. Azərbaycan hökuməti bilməlidir ki, belə bir gücü, belə bir resursu var. Azərbaycanın müstəqilliyindən vaz keçmək olmaz. Hər hansı bir Avrasiya, ODKB layihələrində Azərbaycan yer almamalıdır. Əksinə, Qarabağdakı həmin o sülh məramlardan tələb olunmalıdır ki, onların onsuz da olmayan o mandatlarından kənara ayaqlarını qoymasınlar. Azərbaycan barışmamalıdır bu parad məsələsi ilə. Paradla bağlı məsələdə Azərbaycan ortaya daha bir mənalı mövqə qoymalıdır. İskəndərlərlə bağlı məsələ belə bitmiş sayıla bilməz. Bəs nə etməlidir Azərbaycan? Çıxarmalıdır məsələni dünyanın gündəminə, beynəlxalq təşkilatların gündəminə. Bəli, özünə məxsus formalarla Rusiyaya təzyiq etməlidir. Beynəlxalq müzakirəyə çıxarmalıdır və paralel olaraq ölkəni açmalıdır. Hara? Ölkənin daxilində açılım olmalıdır. Həmin o milli həmrəyliyə doğru addımlar atılmalıdır. Bəsdir bu ölkənin insanları bir-birinə qarşı qoymaq, hər fürsətdən nifrət çıxışları eləmək, hər fürsətdə rəqibləri şərlədib həbs elətdirmək, işgəncəni dövlət siyasətinə keçirmək. Bu siyasətdən imtina olunmalıdır və Azərbaycan dünyaya açılmalıdır. Avropa Birliyinə açılmalıdır. ABŞ-la əlaqələrinə yenidən baxmalıdır. Təklənməməlidir. Təklənmək, təcrid olunmaq bizi Rusiyanın qarşısına zəif eləyir, təksilah eləyir. Qardaş Türkiyə ilə gerçək inteqrasiya istiqamətində addımlar atılmalıdır. Biz yalnız bu barədə danışmamalıyıq. Hüquqi baxımdan ciddi şəkildə Türkiyə ilə Azərbaycanın arasında əlaqələrin dərinləşməsi işi görülməlidir. Azərbaycanla Türkiyə arasında nəhayət uzun illərdən sonra ticarətlə bağlı, preferensial ticarətlə bağlı bir razılaşma var. Amma 15 adlı məhsulu əhatə edir. Baxın, MDB məkanında sərbəstdir bütün ticarət. Kömrüksüz, filansız. Amma qardaş Türkiyə ilə yalnız 15 məhsul, o da hökumətə sərf eləyən məhsullar, bir dəfə ətraflı danışaram o hansı məhsullardır. Birbaşa hakim qruplaşmanın, iqtidar qruplaşmasının marağında olan ticarət sahələridir. Həmin o kömrükdən, kömrük rüsumundan azad edilmiş sahələr. Nəyə görə? İqtisadi baxımdan biz bir-birimizə açılmayaq. Nəyə görə? Azərbaycan, Türkiyə hərbi əlaqələri dərinləşməsin, hərbi sənayi əlaqələri dərinləşməsin, hüquqi zəminə oturmasın, Guamla Azərbaycanın əlaqələri dərinləşməsin, Azərbaycan dünyaya açılmasın. Dünyaya açılmağın, xalqa açılmağın alternativi yoxdur. Dünyaya xalqa açılmadıqca, Azərbaycan təcrid olunduqca Rusiyanın qarşısında zəif durumda olacaq. Bunun olmaması üçün xalqa doğru addım atılmalıdır.